Gəncədə bədbəxt hadisə baş verib. Xəbər zamanı APA-ya istinadən xəbər verir ki, hadisə şəhərin vağzal ərazisində qeydə alınıb. 1986-cı il təvəllüdlü Rızayev dəmir yolunu keçən zaman hərəkətdə olan qatar onu vuraraq sağ ayağını dizdən aşağı kəsib. Rızayev xəstəxanaya yerləşdirilib, vəziyyətinin ağır olduğu bildirilir. İlkin məlumata görə həmin şəxs hadisə vaxtı sərxoş olub. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub.